yolları kokulu, o yollar, o yollar. Seni besne var, kaytarar, kaytarar. Senden teselli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Senden teselli bir zabit mundiri, bir cüt ulduzlu aylı pagonlar. Ay vermene Cenab-ı Leytinan, ay vermene Leytinan. Mehmetov sağ ol, şehit Ahit Mehmetov'un kardeşi. İki kardeş bir bacıydı. Böyük mendim, mende kiçik, Ahit kiçik sabah. Böyle deydi, uşağı yaşlarından hərbiye maraqlı. Ahit vətən üçün, hərbi üçün doğulmuş insandı. Bartaz yüksəkliyinin alınmasında, Zəngilan uğrunda. Son zəfə sentyabrda hansı istiqamətdə şəhid oldu, hansı yüksəkliyin azad olmasında iştirak edir? Zəngilanda olubdu, şükür Ataz yüksəkliyi deyirlər. Xı post Nahidin adına verilib. Hətta postun alınması elə bil, dünən elə bil, onun əsgər yoldaşları, döyüş yoldaşları gəlmişdi onların söhbətindən. Deyirdi ki, post alınandan sonra Nahid, o üç nəfər var idi ki, onların ardınca qarşıdı ki, diri tutsun onları. Orada qəhrəmancasına şəhid oldu. Rayon rəhbərliyi sağ olsun, tam adı olaraq gəlib, gəlirlər belə. Şəhid anaları da gəlmişdilər, ondan şəhid ataları da gördüyünüz kimi gəlmişdilər. Belə döyüş yoldaşlarıdır, hərbisi yoldaşlarıdır, gəlirlər mütəmadi olaraq. Bugün Nahidin doğum günündür, biz ona görə buradayıq. Allah'ın sağlayısı. Nahidin 33 yaşı tamam olurdu. Ümumiyyətlə doğum günündür, hansı doğum günü yadınızda falan? Çox necə keçirilir? Uşaqlıqdan belə deyilir, Nahidin doğum günlərin evdə olan illəri biz qeyd eləyə bilmişik. Ondan sonra, hərbiyə gedəndən sonra biz onu bir yerdə görə bilməmişik. Ancaq hərbdə olub da ondan bir yerdə ola bilməmiş. Keçən ilki ad günü ama uşaqları ilə qeyd edib, videosu da var. Çox övladı var. İki övladı var. Şəhriyar, Şəhriyar Yağmur.